Maşallah, düz 40 ildir elə hamısı lələlələ eləyirlər. Ağadadaş Ağayevi də, Mətanət İskəndərlisi də, elə qeyd edim ki, Ruhəngiz Allah verdiyevası da. Axşamın bu çağında, bu vədəsində odlu-odlu, yanar-yanar salamlarımla sizi Kanal S-dən salamlayıram və uzun illərin bir layihəsi olaraq xeyirli axşamlar bugün də maraqlı qonaqları ilə efirimizə, yəni efirinizə olduğunuz məkanlara, evlərinizə qədər gəlib çıxır. Ən əsası odur ki, müqəddəs cümə 5-ci gündür və bugünkü gündə də qonaqlar var və bugünkü gündə də isti yay günü olmasına baxmayaraq, ən gözəl söhbətlər elə Kanal S-in ən sonuncu gecə şousunda sizə təqdim olunacaq. Və proqramımızın baş sponsoruna gəlincə isə Dr. Seyfəddin Klinikasından söhbət gedir. Həzi Aslanov metrosunun çıxışında Xətai rayonunda fəaliyyətdə olan Dr. Seyfəddin Klinikasında baş ağrıları, oynaq, əzələ, miqrenlə bağlı bütün problemlər aradan qaldırılır və ən əsası da Dr. Seyfəddin əsəd təbii üsullarla insanları müayinə və müalicə etməkdədir. Növbəti bizim baş sponsorumuza gəlincə isə bu da Florens Tibb Mərkəzidir. Yasamalıda Həsən Bey Zərdabi 78 V ünvanında fəaliyyət göstərməkdədir. Doktor Arzu xanım Məhərrəmovanı salamlayıram. Əziz həkimimiz elə bizim klinikanın baş həkimidir və CO2 fraksional lazer aparatının xarigələri də elə Florens Tibb Mərkəzində həyata keçirilməkdədir. Və təşəkkürlərim olacaq. Qeyd etmək istəyərdim ki, White Group şirkətidir ki, bağ evləri, ofislərini, həmçinin ümumiyyətlə, sıfırdan təmir və tikinti işləri ilə məşğuldur. Mən buradan birbaşa olaraq Rəşid müəllimi salamlayıram. Maşallah, baxırıq, çox gözəl bağı, bağatı var Ağadadaş Ağayevin. Elə sizin də bax belə gözəl bağınızın olmasını istəyirsiniz. O zaman White Group-un, mən deyərdim ki, peşəkar işçilərinin xidmətlərindən sizlər də yararlana bilərsiniz. ADHEP-dən biraz danışmaq istəyirəm. ADHEP, qara ciyərlərimizin yenidən bərpasında, inkişafında ən əsası odur ki, həkimlə məsləhətləşirsiniz, işliyini də oxuyursunuz və ADHEP-dən istifadə edirsiniz. Bir sözlə, ADHEP gün ərzində 1-2 tablet, yəni istifadə etmək olar. Növbəti təşəkkürümə gəlincə isə bu da təbii ki, Central B-dir, bitki tərkibli olan və tərkibi pişik otu, yemişan, çərxifələ bitkilərindən ibarətdir. Gün ərzində 2 kapsul istifadə etmək olar bu qida əlavəsini və həkimlə də məsləhətləşirsiniz, içliyini oxuyursunuz. Beləcə, hörmət tamaşaçılarımız, müqəddəs cümə günüdür, 5-ci gündür və elə məsələ, bax, bugünkü gündə də proqramımızı bir nəğmə ilə, bir musiqi ilə açıq elan etmək istəyirəm. Bir sözlə, illərin səsi, illərin sənətçisi və bugün İntiqam Kərimovu dəvət edirəm ki, o da tək gəlməyib, amma mahnısı ilə gəlir ilk öncə axşamın bu çağında, bu vədəsində. Axşamınız xeyr olsun. Yaşıl kəməndə dalğalar, yumaq çiçəklə oynadı. Dəniz o mavi, gözlü qız, çaşdı tufanla oynadı. Ürəklə canla oynadı, coşdu içindən. Sen
eşki sürdü bircə gün. Bir gün oldu bu doy düğün. Çekildi getti dalgalar. Denizde sustu müstütün. Deniz o mavi gözlü kız. Şaştı tufanla oynadı. Yürekle canla oynadı. Coştu içinden kaynadı. Sen de tufanla oynama. Sen de tufanla oynama. Deniz gibi coşma gülüm ay gülüm. Coşup içinden kaynama. Coşup içinden kaynama. Çok değil. Başı qalmaqallı, başı dərtli mahnı, tufanla oynama bugün İntiqam müəllimin ifasında eşidildi. Niyə başı qalmaqallı? Nə bilim, o dedi mənim mahnımdır, bu dedi mənim mahnımdır. Niyə ki, yox, mahnının iyəsi var, Mikail Vəkilov, bəstəkarı. Türkiyədə yaşayır, səhv eləmirəmsə? Yox, Amerikadaydı, indi bilmirəm. Mahnını yazıb 80-cı illərdə, onu da gətiriblər Ekspres qrupunun vaxtında. Bəli. Mən ifa eləmişəm, Mədəniyyət Nazirliyindən qeydiyyatdan keçib. Rəsmi olaraq? Rəsmi olaraq. Neçənci ildə bu baş verir? Bilmirəm, 88 idi, 87 idi, dəqiq yadımdan çıxıb. Elçin İmanov bədii rəhbəri idi Mədəniyyət evində. İndi sağdır, şükür Allah təsdiqləyə bilər. Bəli, aparıb onu Mədəniyyət Nazirliyində qeydiyyatdan keçirib. Bəstəkarı, şairi, ilk ifaçısı qeydiyyatdan mahnını o vaxtlar qeydiyyatdan keçməsə, bəli, bıraxmırdılar işə. Şura deyilirdi, həm də belə deyim də. Yox, şuradan başqa Mədəniyyət Nazirliyində mahnılar oxumaq üçün televiziyada, yaxud haradasa mədəniyyət evlərində oxumaq üçün təsdiqlənməli idi Mədəniyyət Nazirliyində. Elçin İmanovdan soruşa bilərsiniz, Elçin İmanov aparıb qeydiyyat. İlk ifaçı bu mahnının demək, ilk ifaçısı sizsiniz. Ekspres qrupunun solisti olaraq mən oxumuşam, məndən sonra, 1-2 il sonra. Sonra kimlər oxuyub? Karvan qrupu yarandı, 90 idi 91-ci ildə. Onlar oxudular duet şəklində, tamam başqa stildə oxudular, belə söhbət kimi oxudular. Sonra 2000-ci ildən sonra İlqar Xəyal oxudu. Cavanlar da oxuyurlar da, bilməmiş. Bəs nə əcəb siz etirazınızı bildirmədiniz? Nəyin etirazını bildirmədiniz? Mahnı sizindir. Çoxsa mahnı mənim deyil, mahnının bəstəkarı var, mən niyə etiraz edeyim ki? Əgər mahnını filan ki, həmən ilk ifaçısıyam, amma mən necə deyə bilərəm ki, bunu kim soxmaq? Bax, İntiqam mənim, gələn kimi bir axşamınız xeyir deyin, qalma-qalla başladınız ki, mahnı mənim mahnımdır. Demədim mən. Mahnı belədir. Mən elə demədim. Görüşün eləyim, mahnı gözəl mahnıdır. Salam mələyikim. Ay, axşamınız xeyir olsun. Gələn kimi qalma-qala başlamışam. Yox, sən dedin qalma-qala. Mən ağzımı açıb söz demişəm, mahnı gözəldir, mən tərifləyirəm. Mahnını vermişlər ona, aranjman elədi, gətirdi, ansamblin rəhbəri idi. Qayada bir Lev Yelisavetski var idi. Yəni ilk ifa elə olub, onlar tərəfdən olub da, yoxsa necə? Yox, onlar o mahnını, o bizim aranjmanımızı elədi. Bəli. Mahnını ilk dəfə kim oxuyub? Mən. Və salam da. Mən bunu deyəm, başqa bir şey yoxdur. Orada oturmayın, bu dəfə burada oturun ki, kesin də orada oturmuşsunuz, dalaşdıq orada. İntiqam müəllim, Kərimov bizim qonağımızdır, amma bugün
belə deyim, əli dolu gəlib, yəni sülhüllü ilə göygirsən yox. Hamısı burada. Amma belə deyim, də tələbələri bugün burada olacaqlar. Xoş gəlmişsiniz, İntiqam müəllim. Hörmətli tamaşaçılarımız, xeyirli axşamlar olaraq bugün hardasa elə demək olar ki, ustad dərsidir. Çünki ustaddır, uzun illərdir pedagoji, belə deyim də, pedagoji sahəsində əməyi var, tələbələri var. Bugün elə sadəcə o tələbələrdən ikisini sizə təqdim etmək imkanımız olacaq. Və xatırlatmaq istəyərdim ki, xeyirli axşamlar olaraq həftənin ən sonuncu buraxılışıdır bugün. Qısa reklam arasından sonra söhbətimiz davam eləyəcək. Və bu həftənin də sonuncu buraxılışı olaraq Kanal S-də xeyirli axşamlarla başlayırıq. Və xatırlatmaq istəyərdim ki, bizim baş sponsorlarımız Dr. Seyfəddin Klinikasıdır və həmçində Florence Tibb Mərkəzidir. Və bir təşəkkürüm də olacaq, qeyd etmək istəyərdim ki, elə bugün bağdan mütləq şəkildə gələndə gedib öz ustama da dəyirəm, mütləq şəkildə getməliyəm. Baxıram, maşallah, hamısı qəşəng-qəşəng oğlanlardılar. Elə Vasif Məhərrəmli də xarizmatik görsənir. Mən dedim ki, belə saçıma əl gəzdirim və bağdan gələndə bu zovnada, Alballıq qəsəbəsində mütləq şəkildə öz ustamın yanına gedirəm. Söhbət təbii ki, Orxan Əkbərzadədən gedir. Elə Orxan Əkbərzadə özü də fəaliyyət göstərir. Bu zovnada Alballıq qəsəbəsində Məmməd Namazov küçəsində Orxan kişi salonunda. Bax, belə saç düzümləri, bəylər, kişilər, ümumiyyətlə, ətrafda kimi tanıyıramsa, ancaq elə Orxan bəyin qəbulundadırlar. 055-521-63-24. İntiqam müəllim, istinin bu günündə cəmat baş götürüb Dubaydan qaçıb, bu Dubaya gedir. İstinin bu çağında, vədəsində mənim ustam gedir Dubaya, 2 gün onsuz olacağım. İnşallah yenidən görüşənə qədər. Və bugün qeyd elədiyim kimi İntiqam Kərimov bizim qonağımızdır. İntiqam müəllim, hər dəfə elə deyirsiniz, tələbələrim, filan. Yəni, adam görmədiyi məhsul haqqında olsun, ya tanımadığı insan haqqında danışa bilməz axı. Bugün nəhayət ki, bir üçüncü gəlişinizdə artıq tələbələrlə gəlmişsiniz. Mən elə istəyərdim ki, ilk tələbələrinizdən birini dəvət eləyək. Bax, bu oğlan adı nədir? Elə siz özünüz təqdim eləyin. Sənan Hicran. Sənan Hicran. Gəlin, axşamınız xeyir olsun. Xoş gəlmişsiniz. Elə mahnı ilə salamlayın bizi. Spaces, what are we living for? Abounded places, I guess we know the score. On and on, does anybody know what we are looking for? Another hero, another mindless cry behind the curtain in the pantomime. Show must go on. Show must go on. Yeah. Inside my heart is breaking. My makeup may be flaking, but my smile still stays on. Whatever happens, turning round the corner now. Outside I'm easy breaking, but inside in the dark I'm making to be free. Show must go on. Show must go on. Hey, yeah. Inside my heart is breaking.
My song is painting like a wind or butterflies. Fairy tales of yesterday. We go but never die. I can fly, my friend. Show must go home. Show must go home. Yeah. I face it with the gear. To feel, I overkill. I have to find a will to cut it all with the show, with the show. Sənan, Hicran, axşamınız xeyir olsun. Xoş gəlmisiniz. Salamlayırıq sizi. Salamlayıram. Ekran qarşısında əyləşən bizi izləyən tamaşaçılarımızı salamlayıram. Sizi salamlayıram. Siz əyləşin, elə sizin haqqınızda söhbətim olacaq, amma qısa reklam arasından sonra. Buyurun. Və bu da xeyirli axşamlar olaraq həftənin cümə günündə, 5-ci gündə sizinlə görüşmüşük. İsti yay günləridir, amma sərinlik tapırsınız. Çünki ən sonuncu buraxılış olaraq elə həftənin sonuncu buraxılışı və xeyirli axşamlar kanalın da sonuncu gecə şousudur ki, bugün təqdim olunur. İntiqam müəllim Kərimov bizim qonağımızdır və Sənan. Gəldi, sizin tələbənizdir. Bir də gördünüz ki, Sənan adın dəyişib olub Saniko. Çıxıb gedib xaricə falan, tapa bilməyəcəksiniz onu. Çünki elə üzündən də elə bizimkilərə oxşanmır. Elə biz elə xaricilərdəndir, maşallah. Neçə yaşı var Sənanın? Bir tanıyaq sizi. 26 yaşı var. Hicran ləqəb kimi götürmüşəm. Hicran belə... Yəni, qəm, qüssə, yoxsa qovuşma, nə anlamındadır ki? Onun anlamın biraz dərin və mənalı anlamı var. Biz bilək, deyəndə bilək ki, biz də başa düşək. Onu hələ açıqlamaq istəyirəm, yəni demək istəyirəm. Görün, hələ bu ulduz olsa nələr eləyəcək? Ay, bala, bu kişi evinin yerinə qədər deyir ki, Şərq bazarının yanında yaşayır. 232 kvadratlıq evi var. Boyddə. Hə, nə var hamısın deyir. Sən indidən hələ heç nə yoxdur. Sən deyirsən, hə, görün, gələcək. Hicran nədir də? Bir olur, ata adı olur. Ya tutalım, soyaddan götürürsən. Hicran yaxın bir, mənə yaxın olan bir insanın adı ilə bağlıdır. Bu, ona görə, onu özümüzə qədər. Xanımdır? Xeyr, xeyr. Bəydir? Bəli, bəli. Yaxın insandır da. Yaxın insandır və ona görə onu ləqəb kimi özümə götürmüşəm. İnşallah gələcəyinə dəyişilmə falan olmayacaq ki, Saniko falan, nəsə bir. Xeyr, elə bir şey qəti mümkün deyil. Sənan ola bilər Sənion. Hörmət tamaşaçılarımız, davam eləyiriksə və xeyirli axşamlar olaraq hal-hazırda bizə tamaşa eləyirsiniz. Elə mən istəyərdim ki, bəylər, belə deyim də, gəlibsə, mən Nailə xanım Hacıyevanı dəvət eləmək istəyərdim. Vizajist, bizim, belə deyim də, dəfələrlə deyilə studiyamızın qonağı olub. Və Nailə xanım, gəlin elə sizi dəvət eləyək, gəlin, axşamınız xeyir olsun, xoş gəlmişsiniz. Artıq bir neçə dəfədir ki, Nailə xanım gəlir, xanımlara özəl, belə deyim də, prosedurlardan, öz, belə deyim də, işlərindən danışır, xoş gəlmişsiniz. Çox sağ olun. Elə gəldiniz ki, elə bir Kürdəmirdən gəlirsiniz, gəlin oturun burada, gözümün qabağında. Nətərsiniz, necəsiniz? Yaxşı, çox sağ olun. Salam, nəyində tamaşaçılarım, elə bir məyə görməmsə o gün toyda bir yerdə idi də sizinlə. Həmşə toyda. Maşallah, Allah sizin evdəkilərə də qismət eləsin. Hər bir kəsi salamlayıram. Hər hamının gecəsi xeyirli olsun. Sərfə xanım başda olmaqla. Deyəsən, bir komanda olaraq gəlmişsiniz, hə? Bəli. Belə özünüz təqdim eləyin, xanımla ilə gəlsinlər, əyləşsinlər yanınızda. Xanımlardan biri stilist, vizajistdir. Mətanət xanım. Gəlin, Mətanət xanım. Aha. Sonra kimdir? Ruhiyyə xanım, manikür-pedikür ustamızdır. Bir komanda olaraq gəlin. Bəli. Gəlin, Ruhiyyə xanım, siz də gəlin elə. Salam. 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 Biraz həyəcanlıdır yəqin xanımlar. Eyb yox, gedəndə salamlaşarıq, Allah qoysa. Xoş gəlmişsiniz. Necəsiniz, əziz xanımlar, yaxşısınız mı? Çox gözəl. Bir yerdə çalışırsınız da. Bəli. Bir yerdə. Yəni, yola getmək olur. Əla, çox yaxşı. Şükür Allaha. Və mən mikrofonu istəyəcəkdim sizdə. Mikrofonumuz harada da, mikrofonumuz. Nailə xanım, elə özünüz bir danışın görək, yəni hansı salonda çalışırsınız, necə belə deyim də
gəlib əlaqə yarada bilərlər? Xanımlar hansı isti yay günüdür? Ümumiyyətlə salona gələn xanımlar varmı bugünkü gündə də? Bəli, əlbəttə ki. Elə dünən bizim gözəl xanımımız Aytən Əlizadənin doğum günü idi. Gəldi. Bütün prosedurları biz elədik. Saç, baş, üz. Bəli, vizaj, hər birini. Elə sizdən başlayaq, elə sizin sənətinizdən neçə ildir bu sahədəsiz? Əvvəla salamlayıram. Dəvətiniz üçün təşəkkür edirəm. 15 ildir, 15 ildən çoxdur. 15 yaşınız var da sizin. 15 ildən çoxdur bu sənətdəyəm. Ümumiyyətlə, xanımlarla çalışmaq, yəni, kişi salonları belə ki, bəydir də, adı standart bir sənət. İntiqam Kərimov da getdi elə, 40 elə, 100 ildir bu belə deyim də, saç düzümdədir. O vaxt uzun idi ya, Niyamətli Musayevin saçları kimi. Bilirəm də, biraz uzun idi. Rokerlərin kimi. İndi bax, kişilərdə biraz asantı da, kapris, amma xanım bir də görsünüz, ay aman, bu belə. Rast gəlmişsiniz belə ümumiyyətlə pasiyentlərinə? Xanımlar kişilərdən də çox kapris dolur. İnsanı biraz, onu səbir tələb eləyir bu iş. 15 ildir bu sahədəsizsə, deməli, elə belə deyim də, yəni, maşallah, artıq sinə gəlmişsiniz bunlara. Ruhiyyə xanım, sizi də tanıyaq. Manikür, pedikür ustasıyam. 11 ildir bu sənətin sahibiyəm. Ən xanımların yaralı yeri və son vaxtlarda bu, belə deyim də, dırnaqla... Ən modda olan, bəli. Bəli, dırnaqla bağlı, şıllaq deyilər, şıllaq var, nə bilim, dırnaq qoymadı, nə bilim, həngamə deyil, maşallah. Onların hamısından xəbərdarsınız da siz. Bəli, bəli. Maşallah, inşallah, birazdan bu barədə də ətraflı söhbətimiz davam eləyəcək. Və qeyd edim ki, şəhər nömrələrini elə bizə zəng də vura bilərsiniz. Zəng vurun, bizim efirimizə qoşulmaq istəyiniz, arzunuz varsa və WhatsApp nömrəmiz də aktivdir. SMS-lərinizi göndərin, Instagramın direct bölməsinə də yazmaq imkanınız var və bizim daha bir qonağımız da var. O da elə İntiqam müəllimin tələbəsidir. Dəvət eləyin İntiqam müəllim, elə onu da siz özünüz dəvət eləyin. Nihat Quluzadə bu il universiteti bitirir, caz pop fakültəsini bitirir. Axşamınız xeyir olsun, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Müəllimin yanında oxumaq. Mən sənə məqlub olmadım, öz sevgimə yenildim. Gec olsa da qəflətdən oyanıb doğruları bildim. Səninlə yaşanan ayları, illəri ağlımdan sildim. Nəhayət özümdə cəsarət tapıb qarşına dikildim. Çıx daha sənə yer yox, həyatımdan qapıları bağla. Bu eşqin alovu sönübdür, artıq oynam ocaqla. Baha başa gələcək sənə mənsizlik, darıxma. Gün gələcək, gəzəcəksən məni əldə çıraqla. Gedindi ağla, mənsiz özünə günahla. Sənə qürurumu əmanət etdim, demədim ayaqla. Necə mənə qıydın, qəlbimi oydun, sən küt bıçaqla. Gedindi mənsiz, tənha qalaram dizini qucaqla. Saf sevgimə etdin hilə kələylə. Etdiyin hər günahı yazdı çiyninə mələylə. Bu sevginin baharını qışa sən çevirdi. Şimşək çaxdı, leysan yağdı, əsdi küləylə. Çıx daha sənə yer yox, həyatımın qapıları bağla. Bu eşqin alovu sönübdür, artıq oynam ocaqla. Baha başa gələcək sənə mənsizlik, darıxma. Gələcək, gəzəcəksən məni əldə çıraqla. Gedin yağla, mənsiz özünə günahla. Sənə qürurumu əmanət etdim, demədim ayaqla. Necə mənə qıydın, qəlbimi oydun, sən küt bıçaqla. Gedindi mənsiz, tənha qalaraq dizini qucaqla. Gedin yağla, mənsiz özünə günahla. Sənə qürurumu əmanət etdim, demədim ayaqla. Necə mənə qıydın, qəlbimi oydun, sən küt bıçaqla. Gedindi mənsiz, tənha qalaraq dizini qucaqla.
tapacaq. Bu çörəyi tapacaq inşallah. Və hiss elədim. Axşamın xeyir olsun. Buyur əyləş elə sən də. Bir daha efir qarşısında əyləşən tamaşaçılarımızı salam edirəm. Müsabiqodur bəy. İtalyanca, Rusca, maşallah, maşallah. Bütün dillərdə klassik əsərlərlə. İndi bunu yazdırıb özü üçün görür ki cəmaat tələbat var da. Hara nə istəyir? Yaxşı da sözləri də gözəl. Bu oğlan da elə bir mahnı yazdırıb hələ üzə çıxarmayıb deyə. Yox, bax. Sən iki daşın arasında nə deyirdin ki o müəllimə? Sən nə deyirdin ki, efir gedir, veriliş gedir, boylanmısan müəllimə tərəf, müəllimlə sarmaq. Müsiqi ilə bağlı. İndi bu veriliş qutarsın, reklam arası denən, biraz yaxşı görsənmir axı bu baxımdan. Müəllim, nə vaxt, məsələn, Nihat haqqında biraz danışardınız, nə vaxt müraciət eləyiblər sizə, neçə yaşından yanınızdadır? Mən 11 yaşından intiqam müəllimi tanımışam, əməyi çox böyük olub mənim üstündə. 5 il musiqi məktəbi təhsilim var. Ondan sonra da İncəsənət Universitetinə qəbul olmuşam, İntiqam müəllimin tələbəsi olaraq bu illərdə məzun olmuşam. Ümumiyyətlə, İntiqam müəllim, bax, o vaxtı biraz çətin idi də, siz də tələbə olmuşsunuz, kimsində müəllimləriniz olublar. Amma bugün siz şərait yaradırsınız ki, öz tələbələrinizə ki, bax, ekranlarda proqramlara gəlsinlər, gəlin açıq deyək də. Ola bilər istedadlısınız, zaman gələcək, vaxt gələcək, siz də təbii ki, yollar açılacaqsınız. Amma bugün İnşallah. İntiqam müəllim həqiqətən də, bax, sizin üçün bir ata olaraq, böyük qardaş olaraq, həqiqətən ağız açır, istəyir sizinlə bir yerdə çıxsın, eləsin. Balaca, əslində, balaca göstərici deyil bu. Həqiqətən də İntiqam Kərimov kimi bir pedaqoqun öz tələbələri ilə, indi tək iki nəfər deyil də, düz demirəm, İntiqam müəllim. Təkcə bu günlərdə başqa bir kanalda bir həftədə 3 dəfə uşaqları çıxardım, başqa-başqa uşaqları. Bunu əvvəl... Bax, sağlığında bundan yararlanın. Həqiqətən, belə bir müəllim var. Sıxın, əzin, boğun bunu, bildiklərini alın bundan. Həqiqətən, ha. Yəni ki, insan kimi də bir təvəzzökər insandır. Dil tapmaq olur. Müəllim var ya, Allah hamd olsun, elə müəllimlər görmüşəm ki, bildiyin aşılamır, tələbiyə bildiyin vermək istəmir. Elə bil ki, dünyanı tutub qalacaq, aşılamaq istəmir. İnanırsınız ki, o günlərdə bir xalq artisti var, övladı da oxuyur onu, İntiqam müəllim. Dedim ki, övladın mahnısını mənə göndərdi, elədi. Mən də belə indi yarı zarafat dedim, aha, sənlə də yaxşı oxuyur ki, mənlə küsdü, incidi. Elə bil ki, mən öz övladımı tərifləmişim, sən övladındır da. Yəni, o qədər paxıllıq, qısqan, öz doğma övladıdır ya, oxuyur. Dedim, aha, filan kəsində adını demirəm, qırğın düşər. Dedim, aha, sənlə də yaxşı oxuyur. O nə sözdür, mənlə küsdü, bir ay məni danışdırmadı. Bax, bugün hər ikisinin oxumağı sizin adınız da, İntiqam müəllim, düz demirəm. Bəli, bəli. Onlar oxuyurlar, siz onlardan çox həyəcanı siz keçirdiniz. Necə oxudu, nə təhlil elədi? Bilirsiniz, mən 87-ci ildə ilk tələbəmi hazırlamışam, konservatoriyaya qəbul olub. Mən artıq o vaxt konservatoriyada çalışırdım, Azərbaycan Dövlət Konservatoriyasında. Ondan bu yana mənim bütün estradamızda o qədər populyar müğənni tələbəm var ki, sayı hesabı yoxdur, doğrudan deyirəm. Ki, mən fəxr eləyirəm. Məni unudurlar. Bərkə düşəndə axtarırlar amma. Sizi unutmaq olar. Yəni, mən bir neçə verilişdə danışmışam. Tələbələrimdən birisi. Bir də gördüm ki, bu qızı təhqir eləyirlər. 17 yaşında yanıma gəlmiş qız. Gördüm, təhqir eləyirlər ki, bunun səsi yoxdur. Mən də dedim, abala, bu qızın 2 oktava 2 not səsi var. 2 oktava 2 not, əgər vokalı bilirsənsə, bu deməkdir ki, İstəsə bu adam Sevili oxuyar, istəsə Gülcöhrəni oxuyar, səs diapazonundan danışıram da. Bu belə bir şeydir. Deyəndə başladılar, gördüm, yenə inanmırlar da belə. Bir gündə qız mənə, heç mənə axtarmırdı. Zəng vurdu ki, müəllim, onlar sizin o ilk oxuduğunuz mahnını bir yerdə oxuyaq, bayaq ki mahnını. Tufanla oynama, bəli. Oxuyaq bir yerdə. Dedim, qız deyirsiniz, kimdir? Qızın adı nədir? Vəfa Şərifov. Deyindi. Dedim, gəldi. Girdik studiyaya, bunu belə elə, bunu belə elə girdi, yarım saatin içində oxudu. İndi hamı yazır ki, indi hər kəs yazır ki, deməli bu oxuyarmış, buna belə repertuar oxumaq lazımdır. Müəllimi sağ olsun ki, bizə bunu sübut elədi, yoxsa təhqir eləməyə başlamışlar. Onda elə buradan birbaşa olaraq sizin bu illər ərzində bütün tələbələrinizə deyək ki, nə lazımdırsa İntiqam Kərimi vaxtara bilərsiniz, borca. Maşın almaq istəyən, evini almaq istəyən, toy eləmək istəyən hamı İntiqam Kərimi vaxtara bilər. Maşallah, pullu müəllimdir də. Yo, yo, kaş elə mənim belə müəllimim olardı. İş oradadır ki, onlar hamısı məndən pulludur. İş oradadır. Prosta arada bir ziyan vursalar, yaxşı olar. Lazım olanda axtarırlar, bərkə düşəndə, onu deyirəm. Sənət baxımından, ya səs batır, gəlirlər o maşının dəmirçisi olur, ey. Maşını döyəcləyirsən, sonra kraskalayıb yola salırsan, səs də xarab olur. Yenidən onu düzəldir, yola salırsan, onda lazım olursan.
Allah hamısına can sağlığı versin, oxusunlar yaxşı. Mən baxıram, ürəyim belə sinəm genişlənir. Sinəm genişlənir, sevinirəm ki, nə gözəl. Mənim əlimdən çıxdı, mən hazırlamışam da. Təşəkkür edirəm sizə, minnətdaram və hörmət tamaşaçılarımız, xeyirli axşamlar olaraq həftənin 5-ci günündə, müqəddəs cümə günündə görüşümüz davam edir. Burada 3 gözəl xanım da əyləşib, elə Ruhiyyə xanım gedir. Zərfi xanım, narahat olmayın, hamısını deyəcəyik, siz narahat olmayın. Yəni, sizdən öncə təqdim elədiyi oladı, hamısı əyləşiblər, tanış olmuşuq, siz də arxayın olun orada, narahat olmayın. Hə, Ruhiyyə xanım. Biraz belə deyim də, xanımlar haqqında o bayaq kaprizlərindən danışdıq, elədi. Yəni ki, xanımlar bir də görsün ki, valla yaxşı çıxıb, var da içlərində də. İnansı, ondan da nəsə bir çıxardır ki, yox, xoşuma gəlmədi, bəyənmədim. Yəni, bir də görsünüz ki, elə məqam olur ki, bilmirəm, pulu vermək istəmir, yəni də. Amma ən ağırlı yerlərindən biri odur ki, bu dırnaq məsələsində qırılmaqları var bunların. Bax, bunu haqqında elə özünüz bir aydınlıq gətirin. Qırılmaq əslində elə-belə olmur, yəni düzgün işlənmə olandan sonra qırılma qeyri mümkündür. Harasa vura bilərlər, çat gedə bilər və qırılmalar bundan ibarətdir. Yəni qırılmanın ancaq səbəbi odur ki, harasa vursunlar. Dırnaq zəif olanda onun özünə görə öz materialları olur. Yəni ona qarşı biz hər dırnağın öz materialına görə hər materiallardan istifadə edirik. Nazik dırnaqlara elə bir, məsəl üçün, materiallarımız var, ondan istifadə edirik. Bəs bu dırnaqların özü ki var, tutam, indi bu öz, belə deyim də, dırnaqlarımız da. Bəs bunlara əlavə nəsə qoyulur, eləyir, bunlar hava görmürlər, bunlar nəsə üst qatlar örtülür. Əslində bilirsiniz necə? Bax, onun ziyanı varmı istəyərdim bu barədə? Əslində bilirsiniz, insan orqanizmində dırnaq ən keyfiyyətsiz bir şeydir. Yəni, biz bunu əgər kəsib tulluyuruqsa, demək bu insan bədənində keyfiyyətsiz olan bir İnsan bədəninin bir hissəsidir. Mən elə deməzdim, Ruhiyyə xanım. Yox. İndi saçımız da uzanır, bir də görsün, onu kəsirik, eləyirik. Dırnaq yenə deyirəm. Məsəl üçün, olur, elə momentlər olur ki, düzgün işləmə olmayanda, düzgün materiallar qoyulmayanda dırnaqlarda xəstəlik yaranır. Yəni, biz buna anixolizis xəstəliyi deyərik. Amma əslində, anixolizis xəstəliyin bir növü, qribokun növüdür. Yəni, göbələyin. Bəli, göbələk. Göbələk 72 növdən ibarət olduğu üçün hərəsinin özünə görə öz mənası olur. Yəni, dırnağa aid olan göbələyi biz, belə deyək də, rusca istifadə olunur əslində. Yəni, buna biz anixolizis xəstəliyi deyirik. Yəni, bu sadəcə olaraq qorxulu bir göbələk olmayaraq dırnaqla ət aralanır. Onu, yəni, biz kəsəndən sonra dırnaq öz bədənimizdən böyüdüyü qədər, məsələn, saç bizdən istifadə olursa, yəni bunun kökü bizdə olduğu kimi, dırnağın da kökü bizim bədənimizdə, yəni bu uzanır, öz yerini tutur. Məsəl üçün, şılaqdır, geldi, bunlar heç biri dırnağa ziyan vurulmur. Düzgün işlənilsə, heç biri ziyan vurulmur. Yox, əgər keyfiyyətsiz materiallardan istifadə olunursa, əlbəttə ki, onda hər ziyan olur. Yəni, bunu da belə deyim də, profesionallara müraciət etmək lazımdır. Bu dəqiqə, məsələn, hər belə deyim, üzr istəyirəm, tində, bucaqda balaca-balaca yerlər açıblar. O böyük belə deyim də, silsilə yazıblar, bunu, bunu, filan, filan eləyirik. Heç orada bəlkə əlindən gəlmirik. Ucuz gellər olur, ucuz gellərdən istifadə edirlər və ucuz da düzəldirlər. Məsəl üçün, eləsə yeri var, deyir 10 manata, 15 manata, yəni 10-15 manata düzələn dırnaq. Nə materialdan istifadə olunur, yəni heç cür onun heç materialının qiyməti belə eləmir. Əgər düzgün, yaxşı materialdan istifadə olunursa, o dırnağa heç bir zərəri ola bilməz. Haradasa yəni, Mətanət xanımla belə deyim də, işiniz ortaqdır, elə bir bacı-qardaş işidir də. Yəni ki, siz belə deyim, manikür, pedikür sahəsindəsiniz, elə gözəlləşdirmə işinə də elə vizajist xanım olaraq Mətanət xanım baxır. Elə siz də mövzuya qoşula bilərsiniz. Yəni, Ruhiyyə xanımın yanından çıxırlar, gəlirlər sizə müraciət edirlər. Bəli, bizim sfera belə bir şeydir ki, yəni mənim müştərim onda da əyləşə bilir, onun müştərisi məndə də əyləşə bilir. Yəni bu, yəni... Ötür-ötürdü də. Bəli, ötür-ötürdü də. Gəlib heç olmasa belə deyim də, Nailə xanıma gəlib çıxır o ötür-ötür məsələsi, yoxsa yox? Olur, əlbəttə ki, niyə olmur? Madə xanım illərin ustasıdır. Xanımlar özləri də bir elə danışsın ki, elə bir sənin 50-60 yaşın var, nə yaşın ki var mı? Yox, böyüyəm də, nə qədər olmasa xanımlardan böyüyəm. Sən mənim gözümdə elə 30 yaş ola ya olmaya sənin yaşın, maşallah. Çox sağ olun. Valla, sən mi deyirəm? Vizaj olaraq, ümumiyyətlə belə deyim də, gəlin bu fərqə də bir aydınlıq gətirəsiniz. Gəlin bəzənməyi biraz fərqli olur, həm qiymət baxımından, həm də məsuliyyət baxımından. Bəli, bəli, gəlin bəzədilməsi biraz fərqli olur.
gəlinlərin ən çox kapriz olan gəlinlər olur. Onlar da qınamıram da bir dəfə indi 4-5 dəfə gedəndə var, amma normal dədə-baba yolu ilə bir belə deyim də toy olursa, bunlar da istəyirlər həmin günü hər kəsin gözü onlarda olacaq da, qəşəng görsənsinlər. Danışın da. Məsələn, Nailə xanım, elə olub ki, bir də görsünüz gəlinlər. Mən inansız bilməm, keçin dəfə bu barədə danışdıq. Bahalı, çox yüksək qiymətə bir belə deyim də, dədələrin qiymətini qoyurlar. Bir salon danışıb, eləyib, saçın, başın. İnansız, toya bir yarım saat qalmış, saçın açıb, özü evdə xala qızı ilə, bibi qızı ilə düzəldib, yəni hirsindən ağlayıb, ondan qəşəng görsənib. Olub, məndə də elə olub ki, mamasını, gəlinin mamasını mən bəzəmişəm. Gəlin özü gedib hicablı xanım olub başqa bir yerə. Gəlinin maması, qoca xanım, cavandan çox qəşək görsənirdi. Gəlin hirsindən gəldi, üzünü yudu, təmizlədi, öz-özünə hər bir kəs özünün üzünü özü bilir də. Özü nətər lazımdır, bəzədi, getdi. Belə bir şeylər də olur. Bəli, çox olur. Deyirəm, İntiqam müəllim, xanımların da görürsünüz də nə qədər işləri var da. Yəni, bir proqrama gəlmək üçün, bir ev, belə deyim də, qonaq getmək üçün, toya getmək üçün. Əməlli başda üçü də bir üzərinə maya qoyub bugün gəliblər. Amma xanımlar da var ki, görmüşəm ki, bir yerə gedirəm, dedin, gəlir, sabını götürür, əl üzünü yuyur. O bəzənmişdən də gözəl, tərtəmiz yunur, çıxır, gedir. Heç nə deyiləmir, amma o bəzənmişdən daha gözəldir. Yo, o İntiqam müəllim dediyində də, belə deyim də, həqiqət var. Bəzi xanımlar var ki, mən sənət adamlarından da varım, mən onlara deyirəm ki, çox ənlik girşan çəkməyin. Sizə, belə deyim, sadə bir dənə nəsə elə, çünki öz təbii gözəllikləri var, bəzi xanımlar var, müğənnilər var ki, yəni onlara çox, belə deyim də, ehtiyac da yoxdur. Məndə bir belə xanım var idi, demək olar ki, xanım özü həkimdir, diş həkimi. Çox da gözəl xanımdır. Gözləri yaşıldı, üz dərisi də dümapaq. Bu ruslar kimi ruslar bir pomada çəkir, hazırdır da makyaj. Bu xanım ancaq makyajda pomadadan istifadə edirdi, dəri tonu çox qəşəngi idi. Heç vaxt tonalidən istifadə eləməmişdi da, belə deyim. Öz qardaşının toyunda gəldi. Mən dedim, tonali mütləq vurmalıyam da, vizajda mütləqdir bu. Onu tonali ilə bəzədim, nətər lazımdır. İnadırım sizi, gəlinindən baldız gözəl olmuşdu. Harada bəzənibsən, filan soruşmuşdu bu belə. Görün, dava sala bilərdiniz toy günü evlərini onlara. Yox, dava düşmədi, amma demiş, çox qəşək də əl işi var, harada işləsə də xanım. Onda mən balaca bir məkanda işləyirdim. İllərin söhbətidir. Ondan sonra həmin diş həkimi xanım, dərisi gözəl olsa da, sizin sözə qüvvət, da makyajsız gəzən xanım, tonali aldı öz üçün, tonalidən daim istifadə elədi. Bax, elə bu, belə deyim də, bu kremlər olsun, ümumiyyətlə bu gözəllik vasitələri olsun da, sizə də elə sualım da, bax, Ətən xanım, bunların bir də görürsün ki, çox ucuz qiymətlərə də var. Metro, belə deyim, keçidlərindən alırlar. Yəni, baxırsan ki, bunun heç hazırlanma, belə deyim də, heç üzərindəki onun haradasa bir qapağının qiyməti deyil. Yəni, bunlar orqanizmə ziyanı var da bunların. Bəli, bəli, çox ziyanı var. Mən heç bir xanıma məsləhət görmürəm ki, hansısa bir metrodan mı deyək, bazardan mı deyək. Mən şey bilməlidir də. Bəli, tonal krem alıb vursunlar. Ən çox hardan ala bilərlər? Apteklərdə satılan tonal kremlər, dənə alıb istifadə edə bilərlər. Mən hər zaman deyirəm ki, bu belə deyim də, şampundur, baş şampunlarıdır. Ümumiyyətlə, bədənlə birbaşa, dəri ilə nə əlaqədə varsa, yəni ona biraz pul xərcləməyinə dəyər, Nailə xanım, Ruhiyyə xanım, mən razılaşırsınız, yoxsa yox. Məsələn, bir də görsək, mən insanlar tanıyıram, ayaqqabı gedir, çox ucuz ayaqqabı alır. Yəni, bu ayağa çox ziyandır. Elə o kosmetik vasitələr olsun, kremlər olsun, baş şampunlar olsun, üz belə deyim də, üz üçün bir çox belə deyim də, kremlər var. Yəni, bunlara ucuza qaçmaq lazım deyil. Bir dənə al, amma baxal və yavaş-yavaş istifadə elə, amma tək ki, belə deyim də. Mən ümumiyyətcə xanımlarımıza ehtiyac olmadıqca məsləhət görmürəm ki, hansısa tonal kremlən, mən özüm də istifadə eləyən deyiləm, bugün istifadə eləməyəmə baxmayın. Siz qəşən qaralıb gəlmişsiniz, ha? İndi siz onu da sual verin, kim vizaj eləyib onu? Kimimiz daxı eləyib sizi? Bizim Nailə xanım, biz ona öz aramızda qızıl barmaq Nailə xanım deyirik. O ancaq barmaqla işləyir. Geçən dəfə elə proqramda danışdı Nailə xanım barmaqla belə deyim də. Siz dediniz ki, mən heç bir fırçalardan istifadə eləmirəm də. Bəli.
Mətanət xanım bugün mənə də pis çıxması müraciət elədi ki, bugün vizajımı sən eləyəcəksən. Güldüm, daha doğrusu çox qəşək vizajı. Onu eləyirdiniz, ruhiyyə də əl gəzdirirdin də, nə olar barmağına. Çıxdıra bilmədim. Amma ruhiyyə xanım da qəşək görsənir. Ruhiyyə xanım necə bilir mənim əl işimi. Onda bir dənə qalmışdı Mətanət xanım. Dedi, mən inanmadım, güldüm daha doğrusu. Dedim, özü bu cür gözəl vizajistdir, məndən necə ola bilər ki, vizaj istəsin. Dedi, yox, mən istəyirəm ki, sən vizaj eləyəsən barmaqla. Görür də, vizaj eləyirəm, pis görür. Allah, uzaqlısı bir görür, barmaq qatdalandı, dəydi gözə. Ehtiyatlı olun sizdən. Hörmət tamaşaçılarımız, elə növbəti belə deyim də, bu gözəl məqamda müəllim oxusun, bu dəfə də tələbələr baxsınlar. Olar mı? Allah, müəllimə elə bil ki, qaxdan gətizdirdi, Marmara adı nədir o şəlaləsindən, Ramrama şəlaləsindən gətirdi. Elə müğənnini deyir məclisə, proqrama nə üçün çağırarlar oxumağa? Buyurun. Dəmir almaq günü gəlmişsə zamandan Məçhulə gidən bir gəmi qalqar bu limandan Heç yolçusu yokmuş gibi səssizcə alır yol Sallanmaz o qalqışdan əməndir Nə də bir kol Çox gidən Məmnun ki yerindən Çox sənələr geçdi Çox sənələr geçdi Dönən yox səfərindən Bir çox gidən Məmnun ki yerindən Çox sənələr Çox sənələr geçdi, dönən yox səfərindən Biçare gönüllərinə gidən son gəmidir bu İcranlı həyatın nə də son matəmidir bu Dünyada sevilmiş və sevən nafilə bəklər Bilməz ki, gidən sevgililər dönməyəcəklər Bir çox gidən məmnun ki yerindən Çox sənələr geçdi, çox sənələr geçdi Dönən yox səfərindən Bir çox gidən Məmnun ki yerindən Çox sənələr geçdi Çox sənələr geçdi Dönən yox səfərindən Bir çox gidən Məmnun ki yerindən Çox sənələr geçdi Çox sənələr geçdi dönən yox səfərindən Çox sənələr geçdi çox sənələr geçdi dönən yox səfərindən Dönən yox səfərindən Yoldaş Kərimovun ifası, təşəkkür edirik sizə, minnətdarıq. Hörmət tamaşaçılarımız, elə bizə zəng də vura bilərsiniz şəhər nömrələrindən. İnstagram hesabımızın direkt bölməsi də aktivdir və həmçinin WhatsApp nömrəmizə də yazırsınız. Və bayaq elə İhadla başladıq ki, nə vaxt müraciət ediblər. Bəs Sənanın yanınıza gəlişi? O, Nihad 11 yaşında gəlib. Sənan 14 yaşında gəlib yanıma. Biraz xəstə idi, səsi batmışdı, özü danışsın da.
Yəni səs o dəyişikliyi hansı vaxtda baş verir? Dəyişiklik başqa şeydir. Bunu yükləmişdilər. Səsin nismkaniyası var idi. Bronxlarında çox böyük problem var idi. Buyur Sənan, eşidək. Müəllimin qeyd elədiyi kimi 14 yaşında müəllimlə tanış oldum. Səsim həqiqətən də yaxşı vəziyyətdə deyildi. Demək olar ki, səs səslənmirdi. Bundan əlavə düzgün nəfəs də alıb verə bilmirdim və müəllimlə tanış olandan sonra artıq başladıq məşqlərə, raspevkalarla və bununla belə-belə yavaş-yavaş artıq həm düzgün nəfəs alış-verişin bərpa elədiyi, həm də səsi. Ümumiyyətlə, səsinin olmağını nə vaxt hiss elədin, nə vaxt aşıladın ki, mənim səsim var, oxumaq istəyirəm, oxuya bilirəm? Bu, mən özüm Cəbrayılıyam, Qarabağlıyam. Bilirsiniz də, bu Qarabağlılarda bu səs... Yoxdur. Yaxşı, deyə yoxdur. Səs yoxdur. deyə yoxdur. Uşaq yaşlarından, erkən yaşlardan belə deyək başladım. Olub nəsildə ailədə oxuyan? Bəli. Əmimdə olub, əmim muğam ifaçısı olub. Onu dinləyə-dinləyə artıq mən də həvəsləndim. Belə deyə, qərara gəldim ki, musiqi ilə məşğul olum. Bax, bayaq ifa elədiyiniz mənim çox xoşuma gəldi, həqiqətən. Yaxşını kimi belə deyim, demək lazımdır. Yəni, sırf yolunuz elə bax, bu yoldur, yoxsa ümumiyyətlə repertuarınızı daxil eləyəcəksiniz? Məsələn, bax, Nihadın mahnısı bax, zamanın nəbzini tutan mahnılardan edir. Bizdə müəllimlə, müəllim qeyd elədi ki, müəllimin bir çox tələbləri var. Müəllim texnikanı öyrədir, amma hansı yolu seçəcəyik, hansı belə deyək, sahə ilə gedəcəyik, onu artıq özümüz müəyyənləşdiririk. Yenə də hansı yol seçsək də dəstəyin heç vaxt əsir gəlmir. Təbii ki, belə artıq kommersiya məqsədi mahnılar da yazılır. O da lazımdır. Qısa zamanda, bəli. İntiqam, mən ümumiyyətlə məclislərə, toylara gedirsiniz? Mən yox. Niyə? Nə bilim, istəmirəm də. Yəni, getməmsiniz bugünə kimi, yoxsa? Yox, olub bir neçə dəfə, bilirsiniz, mənim oxuduğum əsərlər italyanca, ispanca, ingiliscə. Yox, mən sizi bir məclisdə bu yaxınlarda gördüm. Şəxsən bəyəndim də. Zərifə xanım gəlin tədbirini deyirsiniz. Gənclər hamısı da ayaq üstəydi, oynayırdılar. Yox, bilirəm, indi qonaq kimi getmişəm də, qonaq kimi ola bilər. Yox, şimdi ki, 5 mat, 3 mat kimin cibin bir deşir, yacırır ki, niyə getmirsiniz ki? Amma nəysə, bu barədə danışmaq istəmirəm. Yox, hələ nə yaşınız var? Yəni, özünüz istəməmsiniz intiqam müəllim, yoxsa necə? Yox, özüm istəyirəm. Mən də əvvəllər restoranlarda proqramlar, heç proqram olmayan vaxtı, mən restoranlarda özüm proqram yaratmışdım, 30 il qabaqdan danışıram. Amma axır vaxtlar biraz başqa cürdür. Bilirsiniz, sən çıxırsan, italyanca gözəl bir Neapolitan mahnısı oxuyursan, gözəl vokalini bir şey oxuyursan, qəşən gözdə, görürsən, sən oxuyan yerdə kimsə yerdən belə eləyir ki, bir dənə oynamalı mı? Eləsin də, ay intiqam müəllim. Yox, yaramırdı, mən qəbul edə bilmirəm. Bax, intiqam müəllim, bəlkə də, ola bilər ki, sizi düzgün yönləndirməyiblər, nə baxımından? Menecer olmalı idi, prodüser olmalı idi, sırf bax, bu işləri həmin insan belə deyim də... Tapşırıram sənə. Bu yaşdan sonra... Nə olar ki? Ölüncə oxuyasın. Belə yola gedə bilmirik siz ilə, gör pul davasında, inansın, orada qan düşər arıya. Sən pul da istəyirsən. Əlbəttə, yox, mən neyini, elə bu təmənnası mən gəlb oturana. Pul verəcəksən mənə, sən kömək eləyəcəksən. Elə onda oturmuşam da, imperatorun yanında, Ağaddaş Ağayvin yanında, 5-dən, 3-dən nəyimiz olur, maşallah. Yox, amma həqiqətən də, yəni, lazımdır. Bir var ki, oxuya, Zərbəxan aparırıq da, zəhmət olmasa. Yəni, demək istədiyim odur ki, intiqam müəllim, hələ də gec deyil. Yəni, bir var ki, doğrudan da yaramasa, olmasa, yəni, repertuarınızla da gedə bilərsiniz də, yarım saatlıq olsun, bir saatlıq, məsələn... Çağırırlar, çağırırlar. Çox redki-redki baxıram, məclisə gedirəm. Onda, bala, sizin pula ehtiyacınız yoxdur. Niyə, normal? Mən çox elə sən deyən kimi, hər şey, dünyalar mənim olsun istəmirək ki, mən insan kimi yaşayıram. 232 kvadratlıq evdə yaşayırsınız, 10 kommunalı var, qazı var, suyu var, işığı var, bunlar balaca şeydir. Haçan da baxıram, həftə 8, mən 9 elə istirahətlərdəsiniz, maşallah. Çox sağ ol. Sülhüllü yeməkdən, maşallah. Allah sizə ömür versin, Allah sizə can sağlığı versin, maşallah ilə. Elə var dövlət deyiləndə bayaq yaxşı da vurguladınız ki, elə tələbələriniz sizdən də yaxşı qazanırlar. Qoy qazansınlar, hər hənin bir qisməti var. Xeyrini versin, xoşbəxt olsunlar, daha da bol olsun. İnşallah. Nihad sakit oturub orada, görəsən həyatda da belədir, yoxsa necə? Mühiddən asılıdır da o. İndi o deyəcək, mən də Qarabağlıyam. Qarabağlısınız? Bəli. Haradansınız? Füzuldən. Gözəl, gözəl, qəşəl, maşallah, maşallah.
Yəni Qarabağdan söhbət açılıbsa, mütləq şəkildə bir daha da, yəni bu torpaqlar uğrunda canından, qanından keçən bütün bizim şəhid övladlarımızın ruhu qarşısında baş əyirik. Ona Allah təala onların valideynlərinə səbir versin. Bu gün fəxrlə həmin o torpaqlarda yenidən qurma işləri gedir. Həmin o torpaqlarda belə deyim də illərdir ki, köçkün düşən bizim soydaşlarımız artıq məskunlaşırlar. Dövlət başımız, ulu öndərin gözünün ağ qarası olan yeganə oğul övladı İlham Əliyev cənabları bu gün bütün dünyaya bir daha da vurğuladı ki, dəmir yumruğun gücünü göstərdi və Azərbaycanın əbədi, əzəli Qarabağ torpağı Zəngəzur, Şərqi Zəngəzurumuz Azərbaycanındır. Heç bir, belə deyim, dövlət Azərbaycanın bir qarış torpağına yiyələnə bilməz. Siyasətdə də öz sözünü dedi dövlət başımız, gücü ilə, qüdrəti ilə də müzəffər ordumuzun sayəsində elə 44 günlük savaşda maşallah ilə Füzulimizə də qovuşduq, Cəbrayılımıza da qovuşduq. Xankəndimizdə də bu dəqiqə üç rəngli bayrağımız dalğalanır və maşallah ilə yan-yana hava limanlarımız da bütün o gözəl rayonlarımızda, şəhərlərimizdə tikilməkdədir. Allah var eləsin müzəffər ordumuzu, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizin canı sağlam olsun Və dövlət başımızda hər zaman elə biz dəmir yumruğun ətrafında bir xalq olaraq onun daima yanındayıq. Və hər zaman o vaxtı Cocuq Mərcanlı sevincini yaşadıq aprel döyüşlərində. Mən özümə borc bildim, getdim mən mütləq ora, Cocuq Mərcanlıya dəydim. Adama bir belə deyim, gözəllik bağışladı ki, yəni mən bilirdim ki, bu qələbə Azərbaycanın olacaq. Reklamlardan sonra görüşürük. Покажи мне, покажи ри, покажи плен. Voici la SOS, ton parier en détresse. Je te Je me lis, personne.
mükəmməl. Belə bir söz var, deyir, fövqəladənin fövqündə. Həqiqətən də çox gözəl. Çox gözəl. Birazdan mən qeyd edərdim ki, canlı-canlı da istəyərdim hər ikinizdən bir ifalarınızı eşidər inşallah. Sənə inşallah tutduğun yolda uğurlar arzulayırıq. Bəs mahnı seçimində ümumiyyətlə İntiqam müəllimlə məsləhətləşirsiniz yoxsa? Təbii ki, mahnı seçimində məsləhətləşirik. Bu mahnı səsimdə necə alınar? Səsimə yaraşar və yaxud da yaraşmaz? Mahnı üzərində işləyirik. İşləyirik, təbii ki. Hazır sonra gedir studiyaya. Biz təkcə mahnının melodiyasını yox, müəllimdən, həmçinin onun söz bə söz, düzgün deyiliş tərzi, sözlərin, hərflərin düzgün tələffüzün belə saatlar vaxt ayırıb işləyirik onu. Xeyirli uğurlu olsun inşallah, yolun açıq olsun, inşallah bundan da sonra uğurların elə bol olsun. Və hörmət tamaşaçılarımız, qeyd etmək istəyərdim ki, qonaqlarımız da var. Bir də qeyd edirəm ki, Nailə xanımdır, Nailə Hacıyeva, vizajist, hər zaman gəlir, elə qonağımız olur. Hər dəfə də artıq bir ailə üzvünə çevrilmişsiniz, tez-tez gəlirsiniz. Və bugün Mətanət Qazıyeva da buradadır, stilist, vizajistdir, siz də xoş gəlmişsiniz. Və Ruhiyyə Əli İskəndərova da buradadır, siz də xoş gəlmişsiniz. O da manikür, pedikür ustası olaraq çalışmaqdasınız. Bir salondasınız, üçünüz də eyni yerdəsiniz, şükür Allah ki, yola gedirsiniz. Yəni səsiniz, sorağınız yaxşı gəlir, saç yoldu falan yoxdur. Harada yerləşirsiniz, məkanınız, ünvanınızı bilmək istəyərdi, koordinatlarınızı deyərdiniz. Buyurun elə Ruhiyyə xanım, siz deyin. Rayonu Grace by Zeynalova gedir, salonumuzun adı. Əslində, iki mərtəbəli salon olduğu üçün birinci mərtəbə bizdə uşaqlara aiddir, Kokobi. Yəni, balaca uşaqlarımıza gözəl saç strişkalarız. Bu da var orada, nə bəli, gözəl. Bəli. Həm qızlar gələ bilərlər, həm oğlanlar. Bəli, bəli. Hə. İkinci mərtəbəsi isə böyük xanımlarımız üçün salondur. Yəni, hər... Həm də fürsətdir, analar gələndə uşağı bir də göstərirsa, belə deyim, bəli, də yer tapmırlar. Vaxt getmir, bəli. Zəng vururlar analar. Vaxt alırlar, oğlanlarımız aşağıda oğlan uşaqlarının saçlarını kəsir. Biz də yuxarıda analarını. Eyni vaxtda ikisi də hazır. Gözəl. ATV-lə üzbəüz yerləşir. Maşallah, inşallah qismət olar. Gəlib belə deyim də, gəlib belə deyim, çatarıq da yanınıza gələrik. Hər yeri deyək, hər yeri deyəyin onda, bir-bir deyəyin. Görün, orada hansı brend markalar var, hamısını deyəyin, arxan olsunlar. Şərifzadə, Şərifzadə gedir, dura. Bəli. Və qeyd etmək istəyərdim ki, elə bax, bugün xanımlara özəl olaraq danışırıq. Maşallah, xanımların ən, belə deyim, yaralı yeridir. Amma kişilər qan ağlayırlar ki, onlardan pul istəyəndə ki, ay dırnağa gedirəm, ay nə bilim, saç üçün gedirəm, nə bilim, baş üçün gedirəm. Ruhiyyə xanım, ümumiyyətlə, dırnaq deyək də, bu şallaq deyirlər də buna. Bunların müddəti neçə müddətdir idi? Şallaq əslində 2 həftə. Yəni, müddəti var. Çünki şırlağın materialı elastik olmadığı üçün, yəni tez qopur, tez xarab olur. Amma gel isə daimi müddəti. Yəni, elə xanımlarımız var ki, hətta 2 ay saxlaya bilirlər. Ay yarım saxlayırlar. Amma gelin dırnağa zərər vurmaması üçün əslində 21 gün, 25 gün müddəti var. Qiymətlər necədir sizdə? Hərəsinin öz qiyməti var. Yəni, qaynaq başqa qiymətdir, dırnağın özünə gel qoymaq o başqa qiymətdir, şıllaqın özünə görə öz qiyməti var. Bu zədələnmələr falan olanda məsuliyyətsizdir, yəni onu bərpası əlbəttə mümkündür. Əlbəttə ki, əlbəttə ki, elə xanımlar olur ki, başqa ustalarda, yəni dırnaqları zərər görmüş dırnaqları gəlirlər, yəni biz özümüz bərpa eləyirik. Yəni elə ustalar var, hətta elə zədəli olaraq, hətta yəni o geli qoymağa davam eləyirlər, yəni olmaz. Yəni, malicə eləməmiş, üstündən gel və yaxud da ki, şıllaq eləmək olmaz. Mətən xanım, ümumiyyətlə, bu vizaj məsələsinə gəlincə də kimdən öyrənmişsiniz? Bu da bir sənətdir də, yəni marağa səbəb olur, uşaq yaşlarından bir də görürsünüz ki, mən elə qız uşaqları var ki, onlar, yəni, məsələn, mənim qardaşımın bir balaca qızı var, Zəhradır. Bütün gün özünü rəngləyir, bəzir, pamada. İnanırsınız ki, bəlkə handa bir xanım elə özünə əl gəzdirmir, ha. Bir Allah bəzir. Saxlasın. Allah bütün övladları saxlasın, elə sinkiləri də. Bəzir özün, o qədər gözəl, yəni, bəzir, hərdən belə deyim, evdə mat-mətəl qalırıq ki, bunu kim bəzədi, neynədir? Yəni, bu da bir fitri istedaddır da, yəni onu bacarır. Bəli, bəli. Mən bu sənəti xalamdan öyrənmişəm. Mənim 3 xalam var, 2 də ustadır. Xalamdan öyrənmişəm. Amma vizajı mən həm saç, həm vizaj edirəm. Amma vizajı Ceyran xanım var. Sağ olsun, təmənnasız örgədib. Çox da gözəl, professional vizaj edirəm.
Arada hələ hətta mətanət xanımdan ikimizin eyni vaxtda vizajımız olur müştərimiz. Yarışa giririk. Saat baxımından da. Bəzi neçə müddətə? Neçə müddətə tez bitir. Yəni onun saat müddətində bir də görürsünüz ki, bu uzun qısa müddətinin fərqi var ümumiyyətlə görəcəyiniz işlə bağlı, yoxsa yox? Əlbəttə ki, fərqi var. Yox, məsələn, bir də görürsünüz ki, xanımdır, gəlir, bəlirli bir pul ödəyib. Hə, 15 dəqiqə onu yola sal, deyəcək, bu nə iş eləyir ki? Amma uzatmaq lazımdır bunu biraz. Ay, bunu eləmək, onu yudum, bunu çıxartdım, bunu qoydum. Ola da var, bəli. Elə də olanda o müştərinin xasiyyətini biz hər birimiz bilir, hansı müştəriyə necə rəftar edəcək. İşimlə əlaqədar olaraq, Nailə xanım, mən hər gün bərbərə gedirəm də, hər gün. Yəni, bir də görürsünüz ki, adamın ürək sıxılır, neçə saat baxırsan ki, neçə saat, hər bərbərin də belə deyim, əl qabiliyyəti alınmır bir də görsən. Adi indi kişi saçıdır, yüngül az belə deyim saçdır, 10 dəfə bir də görsən, yuduzduram ki, yox, belə olmadı filan. Mən özüm artıq öyrənmişəm, inanırsınız ki, bugün elə bayaq Orxanın yanından gəlləm, elə bağdan gələndə Buzovnadan, Albalıq qəsəbəsindən. Deməli deyirəm, bu yum mənim saçımı, sizə yaxın sahələrdə, yum mənim saçımı deyirəm. Onsuz da bu illərdir, saç demək olar ki, 95-ci ildən hər gün yuyulur, uklatka deyirlərdi, ona uklatka olunur da. Toz çıxıb təzə bir tozlar, bilmirəm ona nə deyirlərsə. Yuyandan sonra fenləyir, ən gözəldir bu dəqiqə, yəni ki, ustaların hamısı bunu bacarmalıdırlar. O qədər gözəl abiyom deyirlər də, belə. Necə sizə deyim də, daha çox qabarıqlıq verir də. Biraz elə onu səpdir, o düzundan, istiotundan səpir. Elə əlimin özü ilə belə eləyirəm, saç axı illərdir, yəni eyni formada uklatqa olunur da. Alınır, deyir, ehtiyac edir, amma elə də belə elə, vəssən bunu belə elə, filan elə, vəs məkan elə. Yəni deyirəm, zaman bir də görsə insanın özündə, əsas işdir də, işləyirsən, artıq sən o belə deyim də, o iş bir praktikadır. Gündəli reysə düşüb işiniz, artıq sizin üçün belə deyim də, asandır. Ola bilər, bu dəfə gəlin qəbul edirsiniz, sabah filan, amma bəli. Sizin üçün adi bir şeydir. Bəli. Adi bir, çünki reysə düşüb artıq işinizsiniz. Siz bunu bacarırsınız. Həm adi, həm də ki, məsuliyyətli. Çox gözəl. Təşəkkür eləyirəm və bir də qeyd etmək istəyərdim ki, xanımlarımıza özəl olaraq elə siz Ruhiyyə xanımın da əməyindən yararlana bilərsiniz. Mətanət xanımında və təbii ki, Nailə xanımında. Bugün musiqili qonaqlarımız da qeyd etmək istəyərdim ki, elə Yoldaş Quluzadədir, Hicrandır, Sənan və İntiqam Kərimovdur. Elə Sənanla danışdıq. Mən istəyərdim ki, biraz Nihadla danışmamışdan öncə bir canlı nəsə səndən eşidək. Nihaddan. Ayağı dur, düzgün nəfəs al. Aha. Gözlərin aldı məni, kəməndə saldı məni. Getmə, getmə, gəl, gözəl yar. Getmə, getmə, gəl. Amandır qoymayın, yar gözdən saldı məni. Getmə, getmə, gəl, gözəl yar. Getmə, getmə, gəl. Qurbanam xan gözünə yar, nazla baxan gözünə yar. Qurbanam xan gözünə yar, nazla baxan gözünə yar. Yenə sürmə çəkmisən, evlər yıxan gözünə yar. Getmə, getmə, gəl. Təşəkkür eləyirik, təşəkkür. Reklamlardan sonra müəllim öz belə deyim, iradını da bildirəcək, qiymətini də verəcək. Mən üçün çox yaşamaq ziyandır. Başımın üstü duman, qara duman dayan. Sən mənim ürəyimdə, mən isə uzaqdayam. Başımın üstü duman. Yalan dünya, yalan dünya yalandır. Seven üçün çox yaşamaq ziyandır. Yalan dünya, yalan dünya yalandır. Seven üçün çox yaşamaq ziyandır.
məni, məni məftun eləyib bir bakılı gözəli. Rahatlı tapmayıram nə gündüz gecəni, məni məftun eləyib bir bakılı gözəli. Yalan dünya, yalan dünya yalandır. Sevən üçün çox yaşamaq ziyandır. Yalan dünya, yalan dünya yalandır. Sevən üçün çox yaşamaq ziyandır. Hörmətli tamaşaçılarımız, efirimiz davam eləyir və xeyirli axşamların baş sponsoru Doktor Seyfəddin Klinikasıdır ki, Həzi Aslanov metrosunun çıxışında fəaliyyət göstərir. Niyaməddin Musayevin düz evinin yanında odur ki, baş ağrısı, miqren, oynaq, əzəl ağrılarından əziyyət çəkən hər kəs Doktor Seyfəddin Əsədə müraciət eləyə bilərsiniz. Odur ki, zəli ilə, arı ilə, qurbağa ilə, təbii üsullarla burada müalicələr həyata keçirilməkdədir. Növbəti bizim baş sponsorumuza gəlincə isə bu da Yasamalda fəaliyyətdə olan Florence Tibb Mərkəzidir ki, burada elə dəyərli həkimimiz, mamoginekoloq Arzu xanım Məhərrəmovanı salamlayıram. CO2 fraksional lazer aparatının təbii ki, xarqələrindən də xəbərdarsınız. Həmçinin Florence Tibb Mərkəzində evlərə çağrı xidməti də öz işini davam etdirməkdədir. Növbəti təşəkkürlərim olacaq. White Group'dan söhbət gedir. Ən gözəl evlərin, mənzillərin, maşallah, bərpası, sıfırdan tikilişi, təmiri. Siz də əgər arzulayırsınızsa ki, sizin də qəşəng, gözəl, maşallah, Mətanət İskəndərinin villası kimi bir eviniz, bağınız olsun, o zaman elə Rəşid müəllim başda olmaqla White Group'a müraciət eləyə bilərsiniz. Onlar da sizlər üçün sıfırdan evin tikintisi, təmiri, bərpası işlərini həyata keçirəcəklər. Və növbəti təşəkkürlərim də var. Bu Central B-yədir ki, Central B bir qida əlavəsidir. Əsəb, gərginlik, qorxu, həyəcan və yuxusuzluğu aradan qaldıraraq gün ərzində 1-2 tablet istifadə etmək olar. Aldığınız zaman həkimlə məsləhətləşin və içliyini də oxuyun. Növbəti bir təşəkkürüm də ADHP-dir ki, bu da qida əlavəsi olaraq. Xatırladım ki, qaraciyərlərimizin bərpasında, yenidən belə deyim də inkişafında böyük əmək var və odur ki, ADHP-dən də gün ərzində yatmazdan öncə 1-2 kapsul istifadə edə bilərsiniz, həkimlə məsləhətləşin, içliyini oxuyun və bununla da yanaşı xatırladım ki, siz də yəni, həkiminizlə məsləhətləşib ala bilərsiniz. Təşəkkür edirəm və bugünkü qonaqlarımıza gəlincə isə uzun illərin elə səsi, sədası, maşallah pedaqoq olaraq da İntiqam müəllim elə öz belə deyim də fəaliyyətini davam elətdirir. İntiqam Kərimovun bugün tələbələri buradadırlar. Səna, Nihat, hər biriniz xoş gəlmisiniz. Ümumiyyətlə, toylara gedirlərmi yəni bu gənclər? Düşəndə gedirlər də, təzə-təzə başlayırlar. Sənə başın yerləyir, getmirsən, yoxsa? Hara gedir, düşəndə? Toy düşəndə, hələ reklam olunmayıb da, toylar lazımdır ki. Sən gedirsən ya, yoxsa? Yəni, belə dəstən falan var, yoxsa? Dəstə yox, yarım saatdə çıxışlara gedirəm. Yaşarda gördülər, bəyəndilər o baxımından. Allah şükürlər olsun. Yəni, toydan toy qazanılır, yoxsa necə? Əlbəttə. Sosial platformalarda reklam olunur, insanlar da görür, bəyənir. Qiymət nə qədərdir ki? Qiymət o sirq altında, olar mı ki? Qızlar, bu xanımlar dedilər, biri bu qiymət dedi, biri o indi səni görmək istəyən, ola bilər, baxırlar, eləyirlər. Nihadı öz belə deyim də, xoş günlərində görmək istəyən insanlar var.
atdı, dəvədi, fildi, biləydi, hamı bilsin. Yox, prodüserlə əlaqə saxlamaq lazımdır ki. Ay, İntiqam müəllim. Bir dənə prodüserin olmadı. 80 yaşın yubileyin olacaq Allah qoysa. Qarşıdan 86. Qarşıdan konsert də gəlir inşallah noyabr ayında. Qəşəng hamının Bağdan şəhərə köçən ərəfəsində. Bu günə qədər bir prodüserin, mətbuat katibin olmadı. Elə dəstəyi özün götürdün. Son beşiyimə haçan zəng vururam Brilliant Dadaşova özü götürür elə telefonun. Çiyələyimə nə vaxt belə deyim, yığıram elə Nasbəri Dostəliyeva özü götürür telefonunu. Valla alballarıma yığıram, Gülyanağla Gülyaza özləri. Nihadı tapmaq olmur. Nihadın prodüseri, menedjeri. Amma bu deməli, bu dərsi siz keçməmişsiniz ona. Bu artıq başqa dərsdir. Sənan, eşidək sənə də bir o canlı-canlı səsivi. Buyur. Yə, ingiliscə. You left my heart out when the rest of me is down. You enchant me everywhere you're now alone. If there are boundaries, I will try to knock them down. I'm latching on, babe. No one knows what I have found. I feel the closing out. Kill the lack in your love. Now how got it you in my space. I won't look of you. Got you shackled in my face. I'm latching on you. Təşəkkür edirik. Ölür faksit oxumaq. Deməli, İntiqam müəllim, bax, o dərsi elə burada da istəyərdim. Bax, qaldırdı səhər iki tələbənizi ki, mütləq canlı ifa eləyirsinizsə, ayaq üstə olmalısınız. Bu nə üçündür bu əsas? Bilirsiniz necədir, mən bir şey edeyim. Oxumaq elə bilirlər elə-belə bir şeydir. Görürsünüz, rahat elə bir söhbət eləyirlər, oxuyurlar. Yuxarısında, aşağısında. Sən onu cəh-cəh vururdun. Elə o da cəh-cəh vurur. Deyirəm, 11 yaşından 4 dənə beynəlxalq müsabiqədir, bey. Nihad. Qəşəng səsi var, maşallah. Bilirsiniz, oxumaq, mən həmişə deyirəm. Üzr istəyirəm, reklam arasında qəşəng bir söz dediniz ki, hamının səsi var. Bəli, hamının səsi var, amma mənim dediyimi təkrar eləyərsə, mən neçə dəfə efirlərdə demişəm, hər kəsi oxuduraram, özü yaxşı oxuduraram. Səsi də böyüyəcək, diapazonu da artacaq, amma mənim dediyim 3 dənə notu mənə birinci dərs təkrar eləsin. Do, mi, sol, mi, do, vəsio. Başladıq nailə. Do, mi, sol, mi, do. Elə eləmə, axırını eləmə. Do, mi, sol, mi, do, vəsio. Do, mi, sol, mi, do. Bilirsiniz necədir? Amma oxumaq elmdir, yenə deyirəm, diafragma deyilən bir şey var. Bu nəfəsdir. Bunların oxumağın rahatlığı nədədir? Nəfəsindədir. Diafragma, sinə, əmgək, yəni buna ruslar maska deyirlər. Ha, ha, bura. Deməli, bunlar üçü birləşməlidir beyinlə, dördü belə bax. Artıq insan oxuyanda oxumaq səsim gedir, getmir, fikirləşməlidir. Ağzını açmalıdır, oxumalıdır, oxumağın ləzzətini fikirləşməlidir ki, mən bunu necə oxuyacam. Səs özü maşının Porsche-ni, yaxud saatin mayetniki olur, belə bax. Çik-çik-çik-çik-çik, öz-özünə işləməlidir. Müğənni şey oxuduğunu deməlidir ki, Birds flying high, you know how I feel. Bu vaxt fikirləşməlidir öyle, bu gedəcək, getməyəcək. Bildiniz nə deyirsən? Ləzzət almalıdır oxuduğu şeydən. Bəzilər deyirlər, oxuyur ki, zil notu oxuduğu bilinmir ki, bu zil notu oxumur ki. O bilmir ki, cəmaat hamısı həmin notu oxuyur. Onlar qışqırırlar. Amma bu o qədər rahatdır ki, onu oxuyanda bal kimi oxuyur. Bildiniz nə demək istəyirəm? Eləsi var, durur, bir xoş gün görmədim, mən bu dünyada bunu oxuyur, talin dərdini bunu oxuyur, birisi qışqırır, o birisi elə oxuyur ki, elə bil ki, zilnot oxumadı. Qardaş, o diapazonu o da oxuyur, sən də oxuyursan. Sənin diapazonun olmadığı üçün, nəfəsin yerində olmadığı üçün sən qışqırırsan. Deyirlər, o zil oxumadı ki, zulmünə işitmədim, çünki bal kimi oxudu onu. Mirzə Babayev, Allah rəhmət eləsin, 75-80 yaşı vardı,
bir dənə zil notunu qışqırdığını heç bilmir. Hamısı deyirdi, söhbət eləyir. Mirzə babaya söhbət eləmirdi. Bəli, bəli. Oxumaq sənəti özü musiqili söhbətdir. Fikirlərini musiqi ilə insanlara çatdırırsan, oxumaq yolu ilə. Qışqırmaq oxumaq deyil ki. Hamısı Mirzəyə elə deyirdi, səsi yoxdur, şanson oxuyur. Mirzə şanson oxumurdu. Mirzə Babayev, Allah rəhmət eləsin, Tofiq Quliyevin, Rauf Hacıyevin mahnılarını oxuyurdu. Gözəl-gözəl diapazonla, indi hansı ki qışqırırlar. Heç kəs də bilmirdi ki, bu zil oxuyur. Necə yəni səsi yox idi onun? Çünki o qədər rahat oxuyurdu ki. Və səs fərqlənməməlidir. Bu, indi oxuyanda bəzi şeylər fərqlənir. Niyə? Bu, dramatik tenor kimi oxuyur, sonra lirik tenor kimi oxuyur, sonra qadın səsi ilə, soprano ilə oxuyur. Ona görə fərq bilinir. Bildiniz bəzi yerdə. Amma belə oxuyanda, rahat oxuyanda heç bir zili bilinmir. Təşəkkür edirik pedagog, maşallah. Hə. Gözəl aşıladınız dediniz. Bəxtəvərin qarını da yoxdur. Xarizmatik elə bil cavan oğlandı valla. İndi sabahdan Ruhiyyə ilə mətanət cəhcəh vuracaqlar salonda. İşlər yaddan çıxacaq, başlayacaqlar oxumağa. Gəlsinlər oxutaq da, öyrədək. Və hörmətli tamaşaçılarımız, qeyd etmək istəyərdim ki, mən yaradıcı heyətimizə də bir daha təşəkkür edirəm ki, isti yay günlərinə baxmayaraq, hər kəs burada işinin başındadır, arxasındadır, uzun illərin bir layihəsidir. Zərfə xanım Tapdıq qızını buradan salamlayıram. Rejissorlarımız Orxan, Kamrana təşəkkür edirəm. Həmçinin operatorlarımız buradadırlar. Nəcəf Qulu, Tunar, Sərdar, Pərviz qardaşım buradadır. Rafiq montajçımızdır, onu salamlayıram. Texniki heyətimizə bir salamlar deyirəm. Aysələ, xanlara, həmçinin Murada, Romana, Anara, studiya şefimiz Ramindir və səs rejissorumuz buradan ilə bayramı da salamlayıram, təşəkkür edirəm və qeyd etmək istəyərdim ki, bugün rejissorumuz olan Kamran bəyin xanımı, həyat yoldaşı, elə Türkan xanımın qeyd edim ki, anadan olan günüdür, yeni yaşıdır, yeni təvəllüdür. Kamran, bu saatda sən burada mənim yanımda nə gəzirsən? Evdə olardın, deyilə. Maşallah, gözəl bir balaları var. Elə Türkan xanım özü də bizim kolleqamızdır. Televiziya sahəsində uzun illərdir, maşallah, çalışmaqdadır. Amma analıq, belə deyim, məzuniyyətində olduğu üçün Türkan xanım indi ancaq bizi elə televiziya işçilərinə elə ekrandan baxır. Türkan xanım, elə bil ki, belə deyim də, ən yaraşıqlı, ən gözəl, qəlbli bir bəyi tapmışsınız, ailə qurmuşsunuz. Allah Taala bu ailədən, bu izdivacdan sizə gözəl bir payda verib maşallah. Və qeyd edim ki, elə bundan sonra da sizin həyatınız işıqlı olsun, qəşəng olsun. Amma hərdən bir Kamranla oturun, söhbət deyiliyin, hara gedir, nə tərdir, nə eləyir. Amma xüsusi olaraq mən buradan adlarını da sadalamaq istəyərdim ki, bu elə münasibətlə Türkan xanımı, qaynatası Elman müəllim təbrik eləyir, anası elə təbrik eləyir Zümrüt xanım və təbrikə bütün belə deyim də qohum, əqraba, yaxınlar, əzizlər belə deyim təbrik eləyirlər. Xüsusi olaraq belə deyim də anadan da yaxın olan Zəminə xanım, yəni qaynanası ürəkdən təbrik edir, var olasınız və övladlar da Səmra və Raulun adından təbrik edirik, var olasınız, xoşbəxt olasınız, yeni yaşınız, yeni ad gününüz mübarək olsun. Buyurun, ad gününüzü sizin deyin. Yox, yox, mən bayaq Zərifə xanımın adını çəkdiniz. Mən Zərifə xanıma təşəkkür eləmək istəyirəm. Neçə ildir mənim çox tələbələrimi burada cür-göcür proqramlarda qonaq eləyib. Çox-çox aparıcılar olub burada, qadın aparıcılar, kişi aparıcılar, hamısının proqramlarına neçə ildir dəvət eləyir, bəzi kanallardan fərqli olaraq. Düzdür, indi axır vaxtlar heç kəs heç nə istəmir, amma vaxt vardı ki, hər kəs nəsə güdürdü. Umurdular. Umurdular, amma Zərifə xanım heç vaxt o qadın aparıcılar. Zərifə xanım görür, bu idi, tapdıq kişinin qızıdır, maşallah. Çox sağ olsun, Allah deyirəm, o gənclərə həmişə dayaq olub. İndi axırıncı bir iki ildir artıq. Elə bil ki, Zərifə xanımdan sonra hamısı istəyir, mənim tələbələrim verilişlərində olsun, ifa eləsinlər, çox insanlar dəvət eləyir. Amma bu işləri ilk başlayan idi Zərifə xanım olub. Ona da Allah can sağlığı versin, sizə də Allah can sağlığı versin, var olasınız. Mən bir daha da bu gözəl xanımlara təşəkkür edirəm elə gəldikləri üçün. Nailə xanımın, mən deyərdim ki, bir dəstəsi idi bugün burada. Nailə Hacıyeva, o da belə deyim, kifayət qədər öz sahəsində tanınan və qızıl barmaq dediniz, ya gümüş barmaq dediniz, nə dediniz? Qızıl barmaq, hə, qızıl barmaq. Yeri gəlmişkən, Allah belə deyim də, təbii ki,
Sizin də işlərdən xəbərimiz var. Bayaq elə özünüz də dediniz ki, barmaq məsələsində, amma hər bir belə deyim də, işdə, hər bir belə deyim də, sənətdə nəsə bir fərqlənməlidir. Necə ki, mahnılarda fişqo olur, elə siz də belə deyim də, barmaq o bütün fırçaları əvəz eləyir. Barmaqlarınız ağrı görməsin, dərd görməsin. Çox sağ olun. Çünki əsas İndi müğənniyə necə oturduğu yerdə deyək ki, sənin görüm səsin batsın. Yaralı yeri, pul qazanma yeri budur da. Allah barmaqlarınıza dəyməsin. Mətən xanım, təşəkkür edirəm sizə gəldiyiniz üçün. Çox sağ olun. Ruhiyyə xanım, sizə də təşəkkür edirik. Ən əsas odur ki, ən belə deyim də, elə yaralı işlərdən biri də sizin yanınızdır. Çünki elədir ki, birbaşa olaraq təmasda, orqanizmlə təmasdasınız. Yəni demək olar ki, insan belə deyim də, dırnaqları elə bir naihədir, elə bir yerdir ki, tez-tez bayaq elə adını da çəkdik. Ən çox mikrob düşən yerlərdir. Məsələn, bu günə qədər o qədər belə deyim də, insanlar görmüşük ki, dırnaq xəstəliyindən əziyyət çəkirlər, o zülüm çəkirlər ola. Və burada mən indi düz deyim, mən kiməsə göstəriş verməm demirəm. Əlcəklərdən istifadə eləsələr, bizim bu mütəxəssislər nə gözəl olardı. Həm əlcəklərdən, həm də ki, alətlərimiz hamısı steril olmalıdır ki, yəni bu dəqiqə hal-hazırda xəstəliklər çox yayılıb. Yəni o xəstəliklər yayılmasın deyə təmizliyə riayət eləyək. Yəni, bu elə sizin özünüzə də lazımdır, Əlbəttə gələn ki. İnsanın özünə də. İndi biz demirik ki, tam həkimdən qorunaq, ya gələn orada ustadan qorunaq. Bəlkə elə o gələn özü bir daşıyıcıdır hansısa bir xəstəliyin. Heç kim heç kimdən xəbərdar deyil. Axa. Bunun ən gözəl yolu nədir? Hərə özünü bundan suğurtalayır. Mən də əlcək taxıram, sterilizə eləyirəm bütün belə deyim avadanlıqlarımı və sizdən də tələb olunan nədirsə onu aşılayırsınız gələn insanlara. Təşəkkür edirik. Buyurun, sözləriniz varsa son sözünüzü deyə bilərsiniz. Bir də mən bayaq sizin dediyinizi əlavə olaraq deyim. Əsas vizajsız xanım gəzə bilər, düzdür saç düzümüdür, səliqə darayıb gedə bilər. Amma dırnaqdır, manikür, pedikür xanımın təmizliyi deməkdir, vacibdir. Əsas vacib olan birinci odur. Yəni, makyaj eləməsə də ola bilər. Səliqəli olsun, təmiz olsun, saçı, hər bir. Amma dırnaq yəni, vacibdir. Kişidən fərqlənsindir, heç olma ki, bu Əlbəttə xanımdır, ki. Bu qadındır. Amma bir dənə də uzun belə çox uzun eləyirlər. İndi bilmirəm, o lazımdırmı, zövqə uyğundur, onun standart ölçüsü nə qədər olmalıdır? Özünə görə öz zövqü var, amma bu dəqiqə hal-hazırda o qədər uzun dırnaqlar modda deyil. Yəni, dəbdə deyil, bəli. Yox. Amma Mətən xanım, bilməm siz də razılaşırsınız, Nailə xanım, siz də Ruhiyyə xanım. Amma son vaxtlar baxıram ki, ümumiyyətlə xanımlarımı çox gözəl görsənirlər. Hamısı gözəl görsənirlər, fikir verirlər özlərinə, barmaqlarına, simalarına, üzlərinə, saçlarına. Nə gözəldir bu. Şərt o deyil ki, bu vaxt gözəl olmayıb ki. Bu son illər ümumiyyətlə gözəldir. Ümumiyyətlə fərqi yoxdur. Demirik bahalı salonlara gedin, hara gedin. Elə öz belə deyim də, elə evdə də bu baxımlılıqdan yaranlanın. Həyata bir dəfə gəlmişik də hər baxımından. Və həyatda, ümumiyyətlə Azərbaycanda çirkin xanım yoxdur, hamısı qəşəngdirlər, gözəldirlər və həmişə də baxımlı olsunlar. Təşəkkür edirik, sizə var olasınız. Bir daha da qeyd etmək istəyərdim ki, bugün qonaqlarımız elə Ruhiyyə xanımı idi, həmçinin Mətanət xanımı idi və təbii ki, siz də bax bugün gəldiniz bura. Təşəkkür edirəm sizə Nailə xanım gəldiyiniz üçün. Və İntiqam müəllim sizə də təşəkkür edirik ki, bax illərdir ki, bu sahədəsiz, ruhdan düşmürsüz. Mən çalışmışam, mədəniyyətimizə xidmət edəyim həmişə. Opera tamaşaları oxumuşam, beynəlxalq müsabiqələr udmuşam, tələbə yetişdirmişəm. Mənim işim mədəniyyətə xidmət eləmək olur. Qısaca onu da anons eləyək ki, noyabr ayında İntiqam Kərimov sevərlər bir artıq araya. Artıq günü də təsdiq olunub, birdən COP29 var deyəsən. Bəli, bəli. O düşsə günü dəyişdirər, yoxsa noyabrın 19-unda olacaq. Qanca. Noyabrın 19-unda olacaq, bəli. İnşallah. Harada olacaq? Operin studiyada. Opera balet teatrındadır. Yox. Opera studiyasında. Konservatoriyanın böyründə. Deməli, ayın 19-u bəli. Noyabr ayının bəli. Saat? Axşam 7-də, 8-də də. İnşallah, inşallah. Elə hamılıqla Yoldaş Kərimovun biz ətrafında olacaq. Elə i̇nşallah. Yoldaş Kərimov, sizin ifanızla proqramımızı yekunlaşdıraq. Gəlin səhniyə alaq və eşidək sizi. Buyurun. Bu yol mənim yolum çox çətinmi? Məncə çox deyil. Biraz mənim kimi yıxılmayan
qısqanc dostlar, bəzən uzaq sevənlərim var. Mən beləyə öz yolum var. Dayan, tutma məni, yetirsəm də üzülməyəcəm. Sən boş qayğılanma, qorxma mənə, heç bir şey olmaz. Yanlış ya da doğru, mən yaşadım öz həyatımı. Mən beləyəm, öz yolum var. Həyatımın hər anını yaşadıqca sevəcəyəm. İnanmıram boş sözlərə, mənim böyük xətalarım var. Bir an belə vaz keçmədim öz yolumdan. Bu yol mənim yolum, arzuladım da olsa. Ah, mən nə yaşadım, yada saldım xəyallarımı. Ayrı dünyalarda fərqli-fərqli düşüncələrdə mən beləyəm, öz yolum var. Mən beləyəm, İntiqam Kərimovun ifası idi. İntiqam müəllim, gəlin əyləşin, təşəkkür edirik. Bayaq elə içəri daxil olan kimi ilk mahnınız Tufanla oynama idi. Gələn kimi bir qalmaqal yaratdınız burada. İndi saytlar yazacaqlar, eləyəcəklər ki, yaşının bu çağında, bu vədəsində, indi sizdən sonrakılar oxuyublar, eləyiblər, hə nə olar ki? İndi kimsə mən kimsə nə mahnı... dedim ki? Siz başladınız ki, axı, o mənim bir qonşum var, o deyir, axı mən nə dedim? Elə gələn kimi dedik ki, bu mahnı mənim üçün yazılıb. Mənim üçün yazılıb. Mikail Vəkilov o vaxt yazıb. Bəstəkar yazmışdı, göndərmişdi. Lyova Yelisavetski gətirdi, aranjman elədi. Onu apardılar Mədəniyyət Nazirliyində, təsdiq elədilər bəstəkarı, şairi və ifaçısı İntiqam Kərimov. 87 ya 88-ci. Siz keçən verilişlərin birində burada bəzi müğənnilərlə qonaq çıxışı eləmişdiniz. Onda bir müğənnilərdən biri yavaşca mənədir ki, bu onun mahnısı deyil, qalma-qallı mahnıdır. Bugün bunu aydınlıq gətirdi, çünki İlqar Xəyal da mənim yaxın dostlarımdan biridir. Bəli, bəli. Yəni ki, bugün aydınlıq gətirdiniz ki, mahnının ilk ifaçısı Yoldaş Kərimov olub. Bəli, özü də. Mahnı mən bayaq dedim, bir də deyirəm, Elçin İmanov. Bədii rəhbərini, bəli, bəstəkar aparıb öz əliyinə bunu qeydiyyata salıb Mədəniyyət Nazirliyində mahnını. Hə, məndən 2 il sonra təxminən Karvan qrupunda Jeniya Baxtindən Tamil Laqamiyevi oxuyublar. İlqar biraz bir 15 il sonra oxuyub, hardasa 2000-ci ildə. Mikail Vəkilovun musiqisidir. Mirvari Dilvazinin sözləri. Aha.
ilk iki qeydiyyatdan da mənim adıma keçib. Çünki elə Mikail Vəkilovun neçə-neçə əsərləri var. Türkiyədə müğənnilər oxuyurlar. Oxsun. Fatih Erkoç'un yaradıcılığında nə qədər onun mahnıları var. Bir sözlə bu gün belə deyim də, mən bir ara eşitmişdim ki, Mikail Vəkilov Türkiyədə yaşayır. İndi mən bilirdim ki, Amerikadadır. İndi ola bilsin Türkiyədədir. Gözəl bəstəkardır. Bir sözlə bu günləri İntiqam Kərimov dedi ki, Tufanla oynama mahnısının ilk ifaçısı mən olmuşam. Mənim üçün mən dedim yazıb gətirmişdilər. Mikail Vəkilovu mən tanımırdım o zaman. Mahnını gətirdilər ki, belə bir mahnı var. Orkestrovka aranjman eləmək üçün. Lev Yelisavetski o vaxt ansamblin rəhbəri idi. Ekspres qrupunun. Aranjman elədilər, verdilər mənə. Mən oxudum. Mən oxuyandan sonra qeydiyyatı saldılar və tədbirlərdə oxudum. Sadəcə mənə burada qaranlıq qalan bir şeydir ki, niyə demirsiniz ki, sizin üçün yazılıb? Yox, mənim üçün iminla. Yox, əgər siz mahnının ilk ifaçısı olmuşsa, deməli elə sizin üçün yazılıb da. Yox, da, elə deyim. Bəstəkar bəyənib sizin ifanızda mahnını? Bəyənməsə, deyərdə qadağa qoyardı da, düzdə. Yox, söhbət budur ki, mən axı o mahnını oxuyunca Mikail müəllimi tanımamışam. Mən tanımırdım. Ondan sonra tanış oldum, evinə getmişdim, başqa mahnı üçün. Allah rəhmət eləsin İlhamə Quliyevaya. Ax çiçəyimi Cığatel sözlərin yazmışdı, musiqisi də Seyidcan xalan qızının idi, Elzanın. Sonra ona qadağa qoydu ki, Seyidcanın qızı oxumasın onu. Yox, mən mahnını oxumuşam, mən ifaçıda mahnının sahibi Mikail Vəkilovdur. Mən ona deyə bilmərəm ki, kiməsə vermə deyə. Bir sözlə, bu gün aydınlıq gətirildi və bir daha da qeyd etmək istəyərdim ki, bu həftənin sonuncu xeyirli axşamları da yavaş-yavaş yekunlaşır və bir daha da saç düzümünə görə təşəkkür eləyirəm. Albalı qəsəbəsində, Buzovnada, Məmməd Namazov küçəsində Orxan Əkbərzadə fəaliyyət göstərir. Gözəl bir kişi salonudur, bəylər, kişilər. Günün istənilən saatında bu dəyərli bərbərin, stilistin yanına gedə bilərsiniz. Odur ki, elə koordinatlarını da ekrandan görürsünüz. Təşəkkür edirəm, bir daha da Orxana var olasınız. Və bütün qonaqlarımıza ayrı-ayrılıqda təşəkkür edirəm. Və gün o gün olsun ki, İntiqam müəllim, konsertinizə gəlib baxaq. Bax, bu tələbələrinizin ara sıra çıxışları olacaq o konsertdə, yoxsa ancaq sizin solo ifalarınız? Yox, yox. Tələbələrim oxuyacaq, hətta italyanca 6 nəfər birdən 3 səsli, 4 səsli oxuyacaqlar. Bu danışılıb. Hamısı bula səhnədə olacaq uşaqlar. Həmişə hamısı yox. İndi hissə-hissə pərdələrdə gəl. Sənanla yəqin ki oxuyacağımız bir mahnı var. Fikirləşmişik. Başqa sənət dostlarınızdan dəvət eləməmsən səhnəyə ala. Mən eləməmişəm, özləri istəyirlər gəlmək istəyirlər. Məndən duet oxumaq istəyən çoxdur. Kimdir onlar? Çoxdur da, tələbələrimdən də var, tanınmış. Konsertdə görərsiniz bir 5-6 dənə də. Bunlar sir qalsın. Konsertdə hansı tanınmış simalar İntiqam Kərimovun ətrafında olacaqlar. Mən isə sizinlə sağollaşıram. Şənbə bazar biraz dincələk. Bazar ertəsi yenə buradayıq.